Elhamdülillah, vəxt və salavat və salam u alə ammələ nəbiyyə bədə ammə bəd. Salamu alaykum və rahmetullah və bərəkətu. Haram olan məsələlərdən hansı ki, bu cəmiyyətdə bəladır və böyük günahlardan biridir, o da zinadır. Zina haramdır. Zina odur ki, yəni kəbin olmadan əcnəbi, naməhrəm qadınla əlaqədə olmaq. Və Zinanın haramlığı barədə Quran-ı Kərimdə kifayət qədər e, ayələr var. Bu əməlin haram olması Allah Subhanahu bayırır ki, "Və la taqrabu zina." Zinaya yaxınlaşma deyil, mi? zina etməyin. Deyir yaxınlaşma. Yəni o əməllər ki, o səbəblər ki, zinaya aparır, onları etmə. Çünki hər bir günah əvvəl səbəbləri var səbəbləri e, etsən, gedib o günahı eləyəcəksən. Səbəblərdən çəkinsən, o günaha tərk eləyə biləcəksən, rahat olacaq. Və ki, məsələ odur ki, məsələn, hər dəfə günahı tərk eləyə bilmirəm. Çünki səbəblər var. Səbəbləri eləyirsən ona görə. Sən səbəblərdən qaçqınsan. Görün Allah Subhanahu taala bu məsələni necə müalicə eləyir? Deyir ki, buyurur ki, "Və la vale taqrabu zina." Zinaya yaxınlaşmayın. Yəni ona aparan səbəblərə, səbəbləri etməyin. Yaxın dayanmayın. Və la taqrabu zina. İnnehu kanahişetan və sa'a sabila. O fahiş və çox pis yoldur. Çox pis yoldur. Və ona görə şəriətimiz şəri, də haram edib pis yol olduğuna görə. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm demək olar ki bu böyük günahı şirkdən sonra günahsız nəfsi öldürən, adam insan öldürməkdən sonra qeyd eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm də bəyyət ona bəyyət eləyəndə bəyyət alanda səhabələrdən məsələn deyərdi: "Bəyyət söz verin ki, şirk eləməyəcəksiz. Söz verin ki, şirk eləməyəcəksiz, oğurluq eləməyəcəksiz, zina eləməyəcəksiz, zina eləməyəcəksiz." Bu bəyyət şərtlərindən idi Peyğəmbər sallallahu əleyhi və səlləm bəyyət, yəni kimdən ki bəyyət alırdı, söz verirdi ki, sadiq olacaq ona. Ən var salalarsən bu şərtləri qoydu. Bax bunu etməcəksən, bunu etməcəksən. Bunu etməcəksən, bunu edəcəksən. Və həcmə İmam Əhməd, İmam Əhməd (r.a.) buyurur ki, insan öldürməyəndən sonra zinadan böyük günah görmürəm. İnsan öldürməyəndən sonra zinadan eee böyük günah görmürəm. Ona görə ən böyük günahlardandır. Bəs zinə haramdır. Allahdan qorxu ilə çəkin. O Zinaya aparan səbəblər ki var, ondan çəkinsən, ondan çəkin, zinadın özündən çəkinmək rahat olacaq. Allah Subhanahu taala bizi qorusun bu əməllərdən. Assalamu aleykum və rahmetullah və bərəkətu.